Birinci Qarabağ 50'yəm. Ayağımdan yaralanmışam, ayaq barmağımın biri yoxdur. Kanalımıza 1-ci Qarabağ qazisi Nərman Nuriyev müraciət edərək deyir ki, onun pensiyası artıq 5 aydır ki kəsilib. O bununla bağlı müraciət etdiyini, lakin müraciətindən 2 ay keçməsinə baxmayaraq hələ də cavab verilmədiyini bildirir. Heç bir yerdən maddi gəliri olmayan qazimiz aidiyyatı qurumlara müraciət edərək yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. 1-ci Qarabağ 50'yəm. 3-cü qrup. 3-cü aydır sənədlərim komissiyadan keçmişəm. Bir aya yaxın özləri gecikdiriblər Abşeron Politimkasında. 20 oktyabrın 20-ci tarixində göndəriblər Əllərin Bərpa Mərkəzinə. Hal-hazırda 2 ay müddət üstündən keçib, heç bir cavab yoxdur. 3 dəfə Əllərin Bərpa Mərkəzinə müraciət eləmişəm, özüm gedmişəm. Gözlüyüm, cavab gələcək. Hər cavab gələcək, yox gələcək, hələ bilinmir. Bir dəfə Sosial Müdafiə Nazirinə gedmişəm. Hələ ki, heç bir xəbər yoxdur. 10 gün, 15 gün ərzində cavabı gəlmək elektron poçt vasitəsilə, amma ki, heç bir cavab yoxdur. Uzatdı səbəbləri nədir, məqsəd bilinmir. Mən ayağımdan yaralanmışam, ayaq barmağımın biri yoxdur. Daraq sümüklər ayağımda yoxdur, yəni yerə yaxşı hərəkət eləyə bilmirəm. Axsıyıram yeriyəndə. Obrə ayağıma da ağır düşürdüyünü sağ ayağımda şişir. Heç yerdə də işləmirəm. 4-cü aydır ki, pensiyamı kəsiblər. Heç bir yerdən bir qəpik gəlirim yoxdur. Kommunal ödənişlər yığılıb hamısı üst-üstə. Kimə müraciət eləyəcəyimizi bilmirik.